Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizə iris çiçəklərimdən gəlmişəm. Bunların artıq bu neçə gündür düymədə idi, bilirsiniz. İndi artıq açıbdır. Ağ renklərim açıb. Hələ ki o göy olanlardan düymə yoxdur. Bilmirəm indi o açacaq, açmayacaq, amma ağlarım çox qəşəng düymədədir. Burada 3 dənə çiçək oldu. Bunun hekayəsini bilirsiniz ki, mən bunu yoldan tapmışdım. Qoyunlar salmışdı, hardansa qopardı, yola salmışdılar. Bir balaca kök idi, çox balaca idi. Ona görə də bura bir yerimiz var idi. Burada su çənimiz var yerdən. Onun yanında belə ki, stolbağın arasında bir balaca yer idi. Mən də onu ora şeylədim. Elə bastırdım ora. Bu il 3-cü ilidir, artıq bu boydadır. Hələ 2 dəfə çiçək açır. Bunun çiçəyini indi görürəm. Özümdə iris çoxdur. İrisim çoxdur. Qabaqda burada evin qabağına ekmişdim. Sonra onları çıxartdım. Qonşu ilə öz aramıza çəpəri, biz çəpər deyirik, setka. Ora ekmişəm belə bir sıra. İndi baxmamışam onlara, görüm onlarda düymə var filan. Yəni o bir tərəfdə də deyə heç baxmamışam. İndi baxaram mən də sizlə bərabər görək. Onda vəziyyət nətərdir. Ağım hələ ki çox gözəldir. Dünən açıbdı bir dənəsi. Bir gün də gördüm ki, ikisini də açıb. İndi dedim sizə video çəkim. Həm də özüm üçün belə xoşdur videolarını çəkmək. Sizlə bərabər mən də izləyirəm bunları. Çox gözəldirlər bunlar. Həm də elə bir qoxusu da var. Belə qəşəkdir. 3 dənə çiçək açıb, başqa çiçək zoğu yoxdur. Elə bir dənə olan budur. İnşallah ki, gələcək illərdə daha da çox olar. Bu irisləri çıxardıb harasa əkmək istəsə, əziz dostlarım, bunu bu il çıxardıb əkmişiksə, gələnə çiçək açmır həmin yerdə. Gələnə çiçək açmır, o birisi ilə çiçəklənməyə başlayır. Belə bunların bir xasiyyəti var. Yəni bunların xüsusiyyəti də o. Əkən ili çiçəkləmir. Ondan bir il sonra çiçəkləyir. Belə hələ ki yaxşıdır. Bu çox gözəl də çiçəkləyib. Çox xoş da görünür. Bunu gördüm bibimgilin qapısı yadıma düşdü. Bibimgilin qapısında bundan bəlkə də yüzlərlə var. Açılan vaxtı çox gözəl olurlar. Hamısı birdən açır. Qarışır bir-birinə, baxırsan belə çox xoşuna gəlir. İndi bibimlə danışacağım. Əgər hamısı açmış olsa, bəlkə də ondan sizə video çəkdim. Bu da bir başqa olanımdır. Bunu bilmirəm nə olacaq. Göydür ya ağdır. Amma yarpağından göy oxşadıram. Bilmirəm, sağlıq olsun, onda görərik nə olduğunu. Burada əkdiyim xrizantemlər var. Bunlar da yaxşıdır. Bəzi güllərim və bu da bir başqa kolda. Bu irisimdir. Bu da çox qəşəkdir. Bir dənə açıb bu. Bundan indi bu illərim artıracağım belə. Buranın o nərgizləri oradan çıxartmaq istəyirəm. Onları çıxardacağım. Onların yerinə belə buranı belə iris eləyəcəm. Tamam. Mor rəngdə irisim də var. Onu da həyət əkmişəm. Tünd mor rəngdə də varımdır. Belə gözəldir. Düyməsi bunun çoxdur. Bu ana olanımdır. Bunda düymə çoxdur. Çox qəşəng görünür. Bunlar da hamısı açanda daha gözəl olacaqlar. Əminəm ki, daha yaxşı olacaqlar. Burada da bir dənə əkmişəm. Bu da deyəsən ağdır. Mən bu güllərdə ağa deyəsən üstünlüyü çox vermişəm. Bu da belə düymədədir. Amaralisimdir. Bu da qava əkdiyim. Qışda bunun üstünə biraz apelka döymüşdüm. Belə torpağın üzərindən apelka döymüşdüm ki, don vurmasın. Belə. Yaxşıdır. İndi bu da çox qəşəkdir. Böyüyübdülər. İndi yəqin ki, bu çiçəklər gərək bunların dibin biraz çəngəllə falan yumuşaldam ki, yaxşı olsunlar. Amaralis demişkən, mənim kiçik short videolarda qoymuşam. Mənim bacım mənə 3 dənə gül alıbdı. Çox sevindim. Buradan bacıma çox təşəkkür edirəm. Həyatım, çox sağ ol. Mənə gül alıbdı. Çox sevindim. Amaralisin ağappaq rəngini alıb, amma tək açan növünü alıbdı. Tək açır. Belə inşallah ki, havası da gəlir mənim özümə keçər.
Ve əziz dostlarım, bu da mənim göy zambağımdır. Göy zambağımda belə görürəm ki, artıq düymə gəlir. Elə çox yoxdur, hələ ki bir dənəsini gördüm. Yəqin ki, getdikcə bunlar da düyməliyər. Burada xrizantemim var. Görürsünüz nə gözəl bir hal alıbdır. Çox gözəldir. Çox qəşəngdir. Gözəlimi də yenə çəkirəm sizə. Bu qoxuludur. Axşam bunların yanında biraz o tarafa bu tarafa hərrəndim. Bunun çox gözəl qoxusu gəldi. Çox qəşəng qoxulu olan bir növüdür bu. Amma o birlərdə yoxdur. Keçim o bir tərəfdəkiləri də sizə çəkeyim. Oradakı zambaqlarımı. Və bura keçdim, şoka düşdüm əziz dostlarım. Burada bizim toyuqlarımız olur. Belə işif qırıflar. Burada düyməsi var, yumuş. Özlərin piskünə qoyublar. Bunları buradan çıxardıb əkərəm ağların yanına. Artıq görürəm ki, buna toyuqlar imkan verməyəcək. Çox piskünə qoyub. Və gəldim bura. Bizim qonşu ilə biz aradığımız yerdir bura. Dağçamız. Burada da belə bir sıra əkmişəm. Görürsünüz ki, onlarla biz araya. Bu göy olandandır. Sırf göy açan zambaqdır. Bura əkdim. Hayfım gəldi bunları atmağa. Heç su da olmur bura. Arada həyət sulanana olur. Amma belə görürəm ki, burada da bir-iki dənə belə düymələr gəlib. Nə əcəbsə toyuqlar buna dəyməyib. Amma o tərəfdəkinə dəyibdilər. Beləcə bunlar da belə burada görürsünüz ki, yeri nə qurudur. Bunlar dözümlü güllərdir. Bunlar çox dözür belə. Soyuğa, istiyə, susuzluğa dözümlü güllərdir. Burada düymələmə çox imiş. Heç xəbərim yoxdur bunlardan. Sizlə bərabər mən də ilk dəfə bunları görürəm. Bu çox gözəl, hamısı düymədədir. Hayflar olsun, toyuqlarını belə qırıb xarab eləyiblər. Görürsünüz, əllərimlə tər qaralıb dostlar. Torpaqla uğraşmaqdan hayf olub, bunları təcili sürətdə buradan çıxardıb. Bu tünd mor alanmandır. Tünd mor olanımdır. Bu çox qəşəkdir. Ona görə bunu biraz həyətə, ev qabağına yaxın yerə əkmişdim ki, bu qəşəng qalsın, burada olsun. Bununla belə toyuqlar yarıdır. Bunları çıxardıb əkəcəm ağların yanına. Çünki burada qalmayacaq bu. Hayf olub. Mən də elə burada toyuqlardan danışmışkən, toyuqlarımıza da biraz töküm çıxardım yerlerindən. Onlar da çıxsınlar. Hayasızlar. Kənd həyatı. Çox hayasızsınız. Mənim güllərimi qırmısınız. Ağvuran xoruzdur. Və gəldim bura gün gözəllərimin yanına. Sarı, narıncı zambaq deyirik. Onların yanındayam belə. Görürsünüz, xeyli yeri əkmişəm belə. Çox qəşəkdir. Bunların da birazdan çiçək saplarını çıxardan vaxtlarıdır. Bunların önündən də belə amaralislərimlə qalanları əkmişəm. 4 dənəsini belə əkmişəm. Onu da qav olan kimi çıxardacağım. Qoy şey olsun. Qavda olsun onlar. Türpanım da 2 dənəsini qırıb güldana qoymuşdum. 2 dənəsi hələ də yaxşıdır. Qoy elə onu da çəkim. Anamın lobiyalarıdır. Bu 2 sıra lobiya əkib. Buradan 2 sıra da yeməyə soğan əkib. Buradan da mənim tülpanlarımdır. Hələ ki yaxşıdırlar. Xarab olmayıblar. Bunlar da yağış deyirlər olasıdır. İnşallah ki yağıb xarab eləməz. Görürsünüz belə nə qədər yeri qüvvəlidir deyə nə qədər balalar çıxardıblar. Onların dibinə torpaq verəm, gərək yumruları yekəlsin. Belə dostlarım, sizə hər şeydən biraz çəkdim, biraz da bunları çəkeyim. Burada amaralisim qalıbdı yerdə. Bunun nə vaxtsa bunu da çıxaracağım. Xətmi güldü o da.
Bu da yaxşı yekəlir. İkinci ilindədir, üzü pöhrəliyir. Bu da gözəl, demək olar ki, ən gözəl vaxtlarıdır bunların da. Çox qəşəng çiçəkləyir. Belə boyu uzundur. Həmişə üstdən çəkirəm, amma boyu belə uzundur. Tərəflərdə də var. Tikanlı güllərim də yaxşıdır. Hələ düymələnməyiblər, amma yekəlirlər. Güzellikler. Ne kadar ki çok isti olmayacak. Bunlar çiçəklənməyə devam edəcək. Çox da soyuğa dözümlüdürlər. Şaxtaya, qara, her şeye dözümlüdür bunlar. Mor olanımda. Bu da rozvu kimi çıxır, amma bu mordur. Orada da belə xırda güllərimdir, artırdıqlarımdır. Pəncərənin önündə də belə artırdıqlarımdır. Onları nəyə gəldi əkirəm artırmaq istədiklərimi. Çünki böyüyəndə qəşəng qablara köçürəcəm. Bu da ağ olan ceyran gözümdür. Hələ ki düymədədir, bu açmayıb. Bu çox yekiydi. Budadım, bilmirəm niyəsə zəif inkişaf eləyir. Bilmirəm qabı balacadır, yoxsa nədirsə. Bunun saxsını dəyişəcəm, çiçəkləsin, qutarsın. Dəyişəcəm. Qonvilim də hələ ki yarpaqlamayıb. Hələ ki belədir. Mor güzelim. Ve bu da benim diğer güllerim. Asıl kalanla olan pelargonyamdı bu. Böyle görürsünüz ne kadar düğmesi var. Çok güzel, qədife kimi belə çiçəkləyib. Çok hoş görüntüsü var. Bu da kırmızı olan tek açan kalanşondur. Bu da yaxşıdır. Düymələrini açmağa bunlar başlayır. Bu da başka diğer ceyran gözümdür. Bu da artırdığımdan da keçən il. Bu da çiçəklənməyə başlayır. Bu da geranım. Hamısı güzeldi geranlarım. Kalanşom da açır. Axır ki bunlar açmağa başladı. Həmişə aprel ayında açır məndə kalanşomlar. Bilmirəm niyə. Soyuğu bir biz tərəfləri yoxsa nədirsə aprel ayında açırlar. Güzellerim. Bəzi çiçək sevər dostlarımız var. Onlar məndən gül istəyir. Kim gələ bilirsə Ağdama gəlsin, qonağımız olsun. İstədiyi güllərdən də mən onlara verərəm. Yəni ki, bir problem yoxdur. Tək ki gül olsun. Amma mən ora göndərmə eləyə bilmirəm. Göndərə bilmirəm. Sizin gəlməyiniz lazımdır. Ona görə də inşallah ki, ha vaxtsa görüşərik. Gələrsiniz, qonağım olarsınız. Sizə mən də bu güllərdən sevə-sevə verərəm. Niyə də olmasın, əgər məndə bu varsa verə bilərəm. Bu da ətirşah kimidir, amma ətirşah da deyil. Bu ceyran gözü də deyil, belə bir başqa növüdür bu. Artıq hamısı çiçəkləyir. Qəşəngdir bunlar da. Anurayemdir. Anurayem də artıq balalar verməyə başlayıb. Bu da bir digər geranımdır. Artıq neçə vaxtdır bu çiçəkdədir. Həm düymələri var, həm çiçəkləyir. Qəşəng rəngi var. Çox xoş gəlir insana baxanda. Və bu mənim gözəlim. Kraliçam. Bu da qəşəngdir. Bu da zelyonkadır. Görürsünüz, o gün sizə video çəkəndən indi xeyli çiçəkləri artıqdır. Bu
taraftan keçim size daha etraflı bunları çekim. Ceyran gözüm biri budur. Bunu akşam çok külək var idi. Asılqan bunu asıram belə. Yuxarıdan belə şıbık alıram. Şimdi dedim birdən külək xarab eləyər bunları. Bizi yerə qoymuşam. Belə gözəldir. Ful çiçəkdədir. Keçən il bu quruyurdu, çox xarab olurdu. Dedim yəqin bir ara istədim çıxardım. Bunu atam yerinə başqa gül əkəm. Sonra neysə əlim gəlmədi. Dedim bəlkə düzələr. Yaxşı ki atmamışam. Amma bu il bunları buradan qırıb əkəcəm. Çox qocalıq belə tökülür. Nə bilim, bilmirəm. Bununla bağlı hələ ki bir qərarım yoxdur. Hələ ki bu mənim gözüm oxşayır deyə mən də bunu çox istəyirəm. Bunlar xarab olanda bekəfləyirəm mən də. Belə gözəldir. Bundan satışda da olan yerlər var. Mən də elə almışdım. Satışdan gətirəndən sonra bunların torpağını sirkələyib o torfa əkirlər onlar. Onlar yayda durmur. Yayda xarab olur, gedir. Onları sirkələyib təzədən. Hələ mən birdən kökünü də yuyuram. Təzədən öz torpağımızı əkirəm. Yəni o alınan torpaqda saxlayanda qalmırlar, xarab olurlar. Bir də gətirəndən sonra əziz dostlar, onu çalışın ki, bir-iki dənə budağını qırıb tez əkin başqa qala. Çünki ola bilər ki, o xarab olar, parnik gülləri birdən tez xarab olur. O xarab olar, yerində sizin bir başqa yedək olsun da, bir-iki dənəsi olsun. Kalanşonda rozvu, qəşəkdir bu da. Belə buranı çəkim. Başqa. Papatyam, gözəlim. Belə, bu da belə, bu belə xarab olan çiçəklərində qırmaq lazımdır. Belə qəşəng olsun. Bu da zelyonka olanımdır. Zelyonka deyirəm mən buna, kəpənək. Artıq görürsünüz nə qədər çiçəklərin bizə açmağa başlayır. Çok güzeldiler. Bu da görürsünüz mənim bu çox gözəl çiçəkləyən rozvumdur. Vallahi bunu məndən qızlar soruşursunuz. İnanın ki mən buna öz torpağımızdır. İçində biraz kül var. Biraz da heyvan peynindən zaten belə qatıq həyətdə əkirik. Torpağa bitiririk, bostan əkirim amma o elə bil o torpaqdan götürüb mən də doldururam, nə qavollu olsun içinə əkirəm. Bu da belə verimli olur, çox gözəl olur. Bunun növləri belədir də əsas olur. Görürsünüz gözəl çiçəkləyən vaxtı bundan bir saxsı artırmışam. Bu da başqa digər boyu olmayan amma çiçəyi bol olan geranımdır. Bu geran şeydir, zonalnidir. Belə. Bunlar çox yekə olur. Bunlar elə belə olur boyda. Bu da digəri gözəlimdir. Bu da açan növdür belə. Bir budaqda o qədər açırlar ki, belə birdən özləri əyilirlər belə. Elə bir çiçəkləri ağırır eləyir. Bu da mənim gözəlim. Bu da əyilifdir çiçəkləri. Çiçəkləri özlərinə güc gəlir. Digər gözəlim. Və bu da 2 dəfə qabın dəyişdiyimdir. Bu da gözəldir. Bundan bacımda da olmalıydı. Bu bacım oğlu alıb bunu 2 dənə. Elə bilib rəngləri ayrıdır, amma mən dedim ki, eyni rəngdəndir. Məndəki belədir, heç bacımdan soruşmamışam, görüm ondakı nə tərdir. Belə 4 dənə çiçəyi var üstündə. Belə qəşəng bir növdür. Belə dostlarım, baxdığınız, izlədiyiniz üçün çox sağ olun hər birinizə. Sağ olun deyirəm, sizin də gözəl gülləriniz, çiçəkləriniz olsun. Yeni videolarda inşallah ki görüşərik. Kanalıma abone olun. Beğenme işaretini basın. Ne bileyim, yazdığınız sözler için de teşekkür ederim.
İnşallah ki yeni videolarda görüşərik. Allah'a emanet olun əziz dostlarım.